İran prezidenti İbrahim Reisi və Xarici İşlər naziri Hüseyin Əmir Abdullahyan eyni helikopterlə uçmamalıydı. Bu barədə İran mediası da təhlükəsizlik orqanlarındakı mənbələrə istinadən məlumat yayıb. Məlumata görə, Abdullahyan, Şərqi Azərbaycan vilayətinin valisi Malik Rəhməti və İran Ali Dini liderinin Təbriz üzrə nümayəndəsi Məhəmməd Əli Al-Haşiminin başqa helikopterlə səyahət planlaşdırılıb. Lakin son anda hamısı bir helikopterə mindirilib. Mənbə bildirir ki, əvvəlki pilotlar İslam inqilabı keşikçiləri qorxusundan Sepahdan seçildiyi halda bu dəfə uçuş heyəti ordudan olub. Qəzadan əvvəl helikopterlə 3 fərqli izləmə cihazı quraşdırılıb. Rəisin daşıyan avtomobildə standart GPS və transponderlə yanaşı 72 saat fasiləsi siqnal ürən xüsusi sistem olub.